Zaman hoş gelmişsiniz hamınız. Çok sağ ol. Tədbirimizə başlamazdan əvvəl xahiş edirəm hamımız şəhidlərimiz bir dəqiqə sükutdan yad edin. Birisi bıraktı, iki dəmə. Ömrəsi Kazım müəllimin təşəbbüsünə olur. Bu spor komandasının komanda heyətini heyətə forma düzəltdirib gətirib. Allah kömək olsun. Sağ ol. Bu gün buraya yığılmışıq. Bu gün elə gəlin burada da təhlil edir yani. Hamı kim əlindən nə gəlir, yoxsa stadionun adını Şəhid Bayramı Kazan alır mı? İnşallah. İnşallah. Yani biz demişik. Hamı müəllimin orada nə sənət olur, hazır edir. Cəmi təqdimatına da başlayalım. Niyat yoxdur. Yox, niyat yoxdur, iki dəsə. Hayır, yoxdur, yoxdur. Şənməzi, iki, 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 iki. Formaları oyuncularımıza təqdim edirik. Sadqov Niyat işlədi, gəlməyib. Paşa İbrahim. Orada orada dəyişiklər eləyəsi, 5 yıl alı yaxın verir. Orada. Paşa Fiyadırlı. 97. Buraya Şənməz. Həsənov Ruslan. Bən hamımız orada gözlüyüm. Həsənov Fikrət. Gözlüyün hamı dəyişəcək. Şiraslan Zadə Fəqani. Vəliyev Fərid. Kapten Kamandır. İsmail Ovilçi. Elgün gelsin yerine. Buliyev Davud. Əliyev Elşən. Əvəzi Sabit. Bəylərov Gülməmməd. Və Şükürov Sərvan hərbi xidmətli olana görə burada yoxdur. Ayfer gelin de ondan sonra şeyler. Gelin ver ya. Bu çeş var. Ham altın çeşende değilsin ben. Bize de gözler. Ham gülümüzden alıyor. Bayramov Xəzər. Ben! Mən! Qərbəndə olan bir neçə şəhid ailələrinin yoxluğu biri də seçilir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Xəzər özü futbolçu olduğuna görə bu formaların Xəzərin adına bağlanması bütün idmançı heyətlərinin burada oynayan futbol oynayan uşaqların özünün təklif və arzusu oldu. Məhz bu səbəbdən də düzələn formaların içində 10 nömrə bu günləri aramızda olmayan Xəzər nəfəsi. Kət cəmaatından sözü olan var. Buyurun Məlik. Bu nəcib iş üçün kimin burada zərrə qədər dolda olsa, əziyyəti varsa, onlara mən özüm, öz adımdan və ailəm adımdan, kənd cəmaatından öz təşəkkür edirəm.
bu nəcib iş bizim o şəhidimizin əbədi yani xatirəsini yaşatmaq üçün. Bu ailəyə böyük təsəllidir. Bizim hamımıza böyük təsəllidir. O bizim qürur mənbəyimizdir, o bizim antiyerimizdir. Dünya durduqca o bizim qəlbimizdə yaşayacaq, nə qədər yaşayacaq, nə qədər biz yaşayırıq. Mən heç vaxt həyəcansız danışa bilmirəm, ona görə ki, bu bizim özümüzün balamızdır. Mən onun Allah Taala'dan yani bir ailədə bunu hamımız yaxşı bildik. Cavanlar, çox sağ olun. Biz hamımız yaxşı bildik. Siz çox vətənpərvərsiniz. Bir ailədən iki oğul, biri şəhid, biri qazi. Allah Taala'dan onun ruhu xatirinə, ruhuna şad olsun. Qardaşının Allah Taala qəzasını, qəzanın qazinin Allah şəfasını versin. Atasına, anasına, valideynlərinə, qohumlarına, yaxınlarına, hamısına səbir versin. O nəinki azadın, hamımızın balasıdır. Allah canınızı sağ eləsin. Sizə də uğurlar arzu edirik. İnşallah gələcəkdə siz həm stadionda, həm bax bu bu forma ilə onun xatirəsini yaşadırsınız. Çox minnətdarım, sağ olun. Sağ olun. Sağ olun. Komandalarınız bir söz olan var, komandalarınız. Biz de özümüz, öz komanda yoldaşlarımız adından, Kazım müəllimə və bütün kimin əziyyəti varsa hamısına təşəkkürümüzü bildiririk. Allah qardaşımıza rəhmət eləsin, bütün şəhidlərimizə rəhmət eləsin. Bizim qəlbimizdə yaşayacaq. Kürəyimizə yox, yerimizdə yaşayacaq. Nə qədər? O dostluğun nəticəsidir ki, onlar bu gün onu, bu gün yox, hər an anırlar, yaddan çıxarmırlar. Təcər o az müddət onlarla bir yerdə futbol oynamasına baxmayaraq, onların arasında elə bir hürmət qazanır ki, bu günlərdə onlar onu bu cürə ürəklə anırlar, yad edirlər. Yaşadacaqlar da belə. Allah canları sağ eləsin. Sağ olun. Hamıza təşəkkürümü verirəm. Tüm kəndə, elə oluya, xüsusən bu cavanlara. Azərbaycan həm sağlam olsun da, möhkəm olsun da. Sazım alım sənə də xüsusən təşəkkürüm olsun, gülsün özünü. Azərbaycan ki, həmişə canları sağlam olsun. Sağ olun. Həmişə qələbə ilə gəlsinlər. Mən bir də... Bir şəhidlərə də Allah qələbə ilə gəlsinlər. Mən cavanlar, gənclər, bir şey deməliyəm mən bir də, təkrar etmirəm amma deyirəm. O bizim daimi qəlbimizdə yaşayır, daimidir. Çünki Quran-ı Kerimdə Allah Taala buyurur ki, şəhidlər heç vaxt ölmürlər. Şəhidlər daimi diridirlər. O nəşi biz rayondan ev ki, ora qapıya, qapıdan da ora, nə qədər coşku ilə apardız. Elə bil ki, hamımız dərs keçirmişdi. Amma belə deyildi, o daxildən gələn bir güc idi. Bu sizin vətənpərvərliyinizə görə, sizin bu, necə deyim, diqqətinizə görə, bu ürəyinizə görə sizin hər birinizə öz təşəkkürümü bildirirəm. Allah sizdən də razı olsun. Elə eləyin ki, daimi onu, siz cavanlar üzrə, onun xatirəsi daimi bizim qəlbimizdə və sizin qəlbimizdə yaşasın. Sağ olun. Həmişə bizim qəlbimizdə olasın. Sağ olun. Sağ olun. Şəhidlər onlar. Vətən bölümü. Vətən bölümü. Vətən bölümü. Biraz aralı durun, biraz aralı. Kimin sağlığa sözü var? Yok. Bir de hemen söz edeyim. Şimdi geldim çatım da açtım. Kırdır geldim. Sağ olsunlar. Size sağ olun, var olun. Ama Allah rahmet eylesin. Amin. O bizim hayatımız için ömründen geçti. Evet. Birazdan onu bir içmişler verecek. Götürdü vardı. Bu bizim hamımızın talihine yazılıp onun rahmi. Allah ona rəhm edir. İkinci, oynayanda yazdığınızdan çıxartmayın onu. Heç var. Gəldiğinizdə sağlayın uzası, çalışını uzmayın. Çünki o giydiğiniz formaya yaraşmır uzmaq. Əlbəttə ki. Mən sizdən xahişim də budur. Allah rəhmət eləsin, köməkiniz olsun. Ailəsinə də kömək olsun. Allah Kazım müəllim can sağ olun. Sağ olsun Kazım müəllim. Bu təbiri gözəl. Mahitəkim, nəsəl söz demək istəyirəm? Şəhidlər ölməz, vətən bölünməz. Bəli, şəhidlər ölməz. Şəhidlər ölməz, vətən bölünməz.
Bəli, bəli. Çox istəyirik. Çox sevindim. Lazımı yerlərə mən də çalışaram, köməkliyə eləyəm. Onun adı tezliklə verir. Bahçe deyib, uşaqlar. Demiş, demiş. Bilirsiniz, tək ad verilmək görür. Yadınızdasa, mən sizə gəldim, dedim ki, bu gənclərdən istifadə edeyim. Övmüyün ki, mənim 35 yaşım var, futbol oynayacağım. Sən, siz onda yaxşı bir komanda yetişdirə bilərsiniz ki, bu duran gənc, bu körpələrdən istifadə edəyəsiniz. Bu oyun onun şəhidin adına olan stadionda elə futbolçular yetişsinlər ki, zaman hər şeyin dərmanıdır. Onun adı ilə elə bir futbol komandası yetişdirmək olar. İnşallah, elə bir inşallah. Komanda olmadığı halda elə bir futbolçu yetişdirmək olar ki, olacaq, o bizim Qərəvəllini, Xəzərin adını hər yerdə təmsil eləyəndə bütün Qərəvəlli fəxr eləyər ki, bu Xəzər adına stadiondan getmiş bir oğlan. Görün, bizim Qərəvəllidən harda tələbələrimiz yoxdur. Azərbaycanı təhcə demirəm. Rusiyada, başqa ölkələrdə görün kimlərimiz yoxdur. Biz ona qadirik. Qərəvəlli olaraq ona qadirik. Bizim qadir, insanın qadir olmadığı heç bir şey mümkün deyil ki, onun qadir olmasın. Yetər ki, onun istəyi olsun. Bax, siz bugünləri burada belə düzülməklə, bu gənclər sizdən nümunə götürəcəklər. Siz ağıllı təbliğat aparın. Narahat olmayın, yaxşı futbolçular olacaq. Az bir müddətdə məşğul. Burada idman, hər gün gedirdiniz orada, baxırdım mən sizə. Baxdı, turnir siz götürdünüz. Hər kəs qıraqdan futbolçu gətirdi. Ancaq siz özünüzə sığışdırmadınız, gətirmədiniz. Mən sizə əhsən deyirəm. Bugündən də sonra təbliğatınız o cürə qurulsun. Bu gün kəndimizdə idman varsa orada sağlamlıq var. Sağlamlıq varsa orada gözəl düşüncə var. Siz o adla, siz gəncləri, bax, yeni yetmə uşaqları düzgün yola cəlb edirsiniz. Yəni bu günləri dərs oxumaya bilər. O demək deyil ki, tam ali təhsilli olmalıdır. Ancaq onu elə əhval-ruhiyyədə böyüdərsiniz ki, onlar sizdən elə nümunə götürər ki, gözəl idmançı olar, sağlam olar. Buna görə də mən sizin boynunuza bir haqq qoyuram. Yaxşı təbliğatçı olun. Yaxşı qoyun, Xəzərin adına layiq Qərəvəldə qoyub futbol komandası. İnşallah. İnşallah. 5 ildən sonra, 5 ildən sonra mən elə sevinim ki, Xəzər adına komanda Ağcabədidə yox, bir neçə rayon içərisində birinci yerə çıxdı. İnşallah. Onu bir 5 ilin içində görmüş olsa, inanın ki, o istənilən yerdə oynamağa qadir şahlar çıxacaq. Olacaq inşallah. Mən bir əyani söz deyəcəm həyatımda gördüyümü. Elbrus adında, Afşarda bir dənə idman müəllimi vardı, Güləkçi. Biz insta tələbi olan vaxtı, Afşarda nə qədər idman uşaq var idisə, hamısı deyir ki, mən Elbrus müəllimi yetişdirməsiyə. Neçəsi şempion olmuşdu. Bir dənə idmanı sevən müəllim, idmançı idi, söz yox ki, adi bədən tərbiyə müəllimi deyil, idman Güləkçi idi o. Bir müəllim, bəlkə də Afşardan bir 50 dənə Güləkçini Resko turnirlərə çıxartdığımızı. Mən sizdən də bax, o yolu getməyi, o cürə uşaqla gənclər arasında örnək olmağı sizdən hazırlayıram. Bir də bu formanı sizdən xahiş edirəm. Mən onu təhlükə deyəcəyim, ancaq cəmaat içərisində deyirəm. Bu formanı bir stadionda sinəyinizdə görürüm. Yusufayt. Hətta belə üzr istəyirəm. Nə qədər vacib olsa o formayı içəridə geyinir. Bu forma bizim üçün əziz olur. Onu göz bəbəyi kimi. Söz yox ki, o cırla da bilər. Cırlacaq, narahat olmayın. Biz onu təşkil edəcəyik. Ancaq o forma onun adın daşıdığı oğlana layiq, ancaq stadionlarda görür. Kəndin aralarında görür. Ayrı söz olan var. Sağ ol, Kazım. Sen ol, sağ ol. Bir de şəhidlər ölməz. Ona bir coşədə yer ayırsan. Allah səbir. Qazım əlin göstərməsin. İnşallah yerdə görərsən. Bütün şəhidlərimizi, şəhid onsuz da cənnət düşəcək. Şəhidlər haqqında o qədər söz deyilib ki, şəhidə biz deyirik Allah rəhmət eləsin, Allah səbir versin. Allahın dərgahında olar hamısı cənnətdədir. Əlbəttə ki. Onlar cənnətdədir. Sən şəhid atarsan. Səninlə bütün qərəvəlli fəxr edirik. Allah səbir versin. Allah təala bir sənə yox. Onun bütün nəsil kökünə, Xəzərin yaxınlarının hamısına mən
səbr ata eləyirəm. Amin. Çöndür fərz olun. Ayrı söz olan var. Uğur arzuluyorum. Allah razı olsun. Bir yana bir dəstəyiniz sizin çoxlu Allah köməkiniz olsun. Bir yana köməkiniz olsun. Bizim stadionu düzəldəcək keçərlər. Onun ağacının əhməyini biz də rayonuna xahiş edəcəyik, yol qalacaq inşallah. Onu da biz Firdovs müəllim də bizə söz verir ki, onun böyründə Qarağanda qəşəng düzəldəcək yol qazadaq müəllim. Çox gözəl düzəldəcək. Plakat, qəşəng yol qazadaq. Bu tədbiri bizə bu formanı, bu tədbiri bizə dəstək olan bizi ruhlandıran Kazım müəllimdir. Çox sağ olsun Kazım müəllim. Aynen.